Erəli İskəndəroğlu, Abşeron rayon, Novxanlı kəndi, Şəhəri Qurbanov küçəsi, ev 40-da yaşayıram. Əgər yaşamaq demək mümkünsə, yəni it kimi yaşayırıq, açığı. Niyə, səbəb nədir? Səbəb, bir çox səbəblər var, qardaş. Mən ölkə rəhbərliyinə də bu kimi müraciət yazmışdım. Yəni elə onun nəticəsi olaraq bu yaxınlarda məni qanunsuz olaraq mənim adımda olan mülkü bir işə cinayət donu geyindirərək məni buna görə 50 sutka həbs elədilər. Düzdür, hazırda həmin işinə bağlı apelyasiya şikayəti vermişəm. İndi o şikayətdə deyiləm. Şikayətim ondan ibarətdir ki, Abşeron rayon prokurorluğu və Abşeron rayon məhkəmə sədri ümumiyyətlə məhkəməsində öz başınalıq, rüşvətxorluq, korrupsiya belə götürəndə yiyəsizlik tüğyan eləyir. Və mənim bunu telefonda da lazımsa əgər göstərir, birbaşa bu gündə bir neçə gün öncə də ölkənin rəhbərinə, yəni İlham Əliyev cənablarına saytına da yazmışam. Ondan öncə telegrama da vurmuşam ki, Abşeron rayon məhkəmə və prokurorluq orqanlarında olan öz başınalığa son qoyulsun. Mən artıq bu 4 ildir, 5 ildir mən bu yaşımda nəinki şəkər xəstəliyinə yoluxmuşam. Gördüyün kimi artıq gözümün biri tutulub. İkinci də 25-30%-dir. Sənədlər var, həkimdən keçmişəm. Yəni əməliyyatı eləmədilər ki, ürəyimdə çat olduğuna görə institut məndə əməliyyat keçirməsini yəni lazım bilmədi. Yəni qorxdular ki, biz əməliyyat eləyə bilmərik. Nədir? Prokurorluqda olan özbaşınalıq, o cümlədən məhkəmədə. Mənim evimi 6-7 nəfərdən ibarət dələduz qrup, başda Azərqaz Bank rəhbərliyi olmaqla ələ keçirtmək məqsədi ilə ipoteka fondu ilə girov götürüblər. Deməli, ev övladımın adında olduğu halda, yəni indi mən xahiş edəcəm, imzaları da göstərin. Ev övladımın adında olduğu halda bank rəsmisi evin ipoteka ilə kimin adına, yəni hansı hərbiçinin adına olmasına baxmayaraq, yəni satan rəsmiyyətdə qızımdır, rəsmiyyətinə deyirəm, alan hərbiçidir. Burada bir evdən gedir də. Söhbət bir evdən. Bəli, yaşadığım evdən gedir. Mənim orada rəsmiyyətdə əslində heç bir səlahiyyətim olmasa belə sənədlərə mənə imza elətdirib. Yaxından xahiş edirəm, çəkin, götürün. Və bu bir deyil, bir neçə sənəddə mənə sənəd imzalatdırıblar. Bundan başqa notarius, bir sayılı notarius Bahadur familiyası, bilmirəm nədir, gözüm görmür. Burada alan və satan birbaşa göstərilməli olduğu halda mənim, yəni qızın imzasını qoydurmaqla alanın və banc nümayəndəsinin alqı satqısı təsdiq olunur. Yəni burada artıq nə mənim, nə qızımı bir əmlak sahibi kimi heç bir sənədə imza attırmayıblar. Bundan başqa mənim evimdə faktiki olaraq qeydiyyatda həm öz qızım, həm Eldəniz Əhmədli adlı adam qeydiyyatda olub. Mən onlara forma 2, forma 1 təqdim edəndə notarius həmin Bahadur,
həmin sənədləri götürüb cildi atdı və özündən sənədlər düzəltdi, qoydu ki, evdə heç bir adam qeydiyyatda deyil. Və mən tələb elədikdə həmin adamları üstümə qaldırır ki, onda sizin əməliyyat gelişəcək, bu adam razı deyil. Və bu iş ilə bağlı, konkret mən biləndə ki, burada tam cinayət tərkibi var, 6 dekabr 2017-ci ildə əməliyyat baş tutub, ayın 10-undan başlamışam şikayətlərə, uzun bir çəkiyördən sonra cinayət işi açılmasına nail olmuşam. Həm ölkə rəhbərliyinə, həm prokurorluq orqanlarına, bir çox orqanlara müraciət edəndən sonra cinayət işi açıldı. Amma açılmaq o demək deyil ki, bunlar hər hansı bir iş görür. Tərəfin biri mütəşəkkil cinayətkarına qarşı mübarizə idarəsində bir nəfər, adını çəkmək istəmirəm, səlahiyyətli şəxsin adından istifadə edir. Digəri, Azərqaz Bankın rəhbərliyi əsas